Axşamınız xeyir, sənin səsinə baxırsınız. Ucar sakinləri deyir ki, rayon xəstəxanasının xidmət səviyyəsindən narazıdırlar. Bildirirlər ki, iş o yerə çatıb ki, ətraf rayonlara həkimə gedirlər. Bundan əlavə, xəstəxananın rentgen avadanlığı işləmir, xəstələrdən pul tələb olunur. Həkim qəbuluna düşmək üçün isə çox gözləməli olursan. Mərkəzi xəstəxananın direktor Mavini Elman Xəlilov xəstəxanada kadr çatışmazlığı olduğunu bildirdi. Lakin digər narazılıqlara heç bir əsasın olmadığını qeyd edir. Ucar rayonu xəstəxanasından 100% narazıyam. Mən Ucar rayon xəstəxanasına getmirəm. Hal-hazırda orada elə bil ki, aşağı təbəqədir daha hər şey. Gecədən rengin yox, bir şey yox. Bura yaxın rayon Göyçay rayonudur. Ancaq rayon Göyçay rayon xəstəxanasına gəlirik bizə olur. Qardaş, mən Ucar xəstəxanasına getmirəm. Orada qulluq zəifdir. Mən uşağımı Bakıya aparıram. Bakıda müalicə olunmalı. Daimdə müalicə olunmalı. Həkimlər də deyir, müalicəsi kəsilməlidir. Ucar rayon xəstəxanasından mən narazıyam. Heç bir işləri düzgün getmir. Camadın başına oynasınlar orada. Həkimləri çox vaxt yerində tapmaq olmaz. Şəxsən mən bir 3 il yarım bundan qabaq yoldaşımı apardım. Saat 11-in yarısında, saat 5-ə kimi hamilə qadına baxmadılar. Nəticədə göndərdilər Sabirabad rayonundan. Uşaq bir ölü dünyaya gəldi. Mən tərəfim, tam ki, 10 min əhali bir dənə həkim palırdımsa, bizdə var 2 dənə. Burada da səhət 90 minə yaxındır da əhali. Yəni, bizə vakansa yeri var, amma gəlmək istəyən yox. Rezgen laborantdəndə rezgen işləyir saat 1-ə qədər. O da laborantdır. Əgər təcili nəsə lazım olsa, onu sağırırıq evdən. Balakənlər deyir ki, Balakən kərpiç zavodu Meşə Şambul kənd sakinlərinin torpağını daşıyır. Bildirirlər ki, zavodun iri tanajlı maşınları onlara məxsus pay torpağına daxil olur. Saxta sənədə əsasən torpağı 6-7 metr qazaraq zavoda aparırlar. Kənd sakinləri həmin ərazidə nə əkin əkən, nə də heyvanlarını otara bilirlər. Bu azmış kimi iri maşınlar yolları dağıdır. Evlərə yaxın ərazidən keçəndə evlər silkələnir. Hasarlar çat verir deyə şikayətçilər qeyd edir. Lakin heç kim onların müraciətini eşitmək istəmir. Bax, böyük iri maşınla, şaqmanla, qardalı olan yerdir. Belə baxanda burada çox yeri qazıblar. Harisa 4-5 hektar yer. Bax, buğda var yanında. Bax, buğda. Bax. Bax, buğda olan yeri. Bax, buğda əkiblər. Bəlkə yaxşı baxsa, bilə görəcəksiniz. Bax. Bax, burada qazırlar. Buğdan içindən qazırlar. Bax. Yol salıblar buradan içindən. Bax, 6-7 metrə dərinliyə qazırlar. Baxın, belə baxanda çox yeri qazıblar buradan. Bunlar görmədən çəkir əmən, görsə polisə zəng edəcəklər, məni tutduracaqlar. Bax, belədir burada iş. Belə baxanda burada çox yeri qazıblar. Bir kərpiz zavodu fəaliyyət göstərir. Onlar da İqtisadiyyat Nazirliyi yanında əraş komissiyası var. Onlar həraş keçiriblər. Dövlət Vəsiyyə Xidmətindən də gəlib yerdə koordinatları vurub göstərirlər ki, bax, bu 1 hektar 62 kisot həmin dağ mədən üçün onlara ayrılan yerdir. Bakı şəhəri Nəsim rayonu 211 sayılı orta məktəbdə laborant vəzifəsində çalışan Ayna Əmirova məktəbin direktoru Həcər Mahmudovadan şikayətçidir. Bildirir ki, məktəbin direktoru onu işdən çıxarmaqla hədələyir. 2014-cü ildən bu məktəbdə işləyən Ayna Əmirova deyir ki, məktəbin rəhbərliyi bir çox şəxsdən pul alaraq vəd verib ki, onları laborant kimi işə götürəcək. Lakin sonradan məlum olur ki, həmin adamlar xadimə ştatına işə götürülüblər. Məktəbin direktor Mavini Valeh Qasımov isə dedi ki, Həcər Mahmudova şikayətlər əsasında 30 nömrəli məktəbə təyinat alıb. 2014-cü ilin yanvar ayından Bakı şəhəri Nəsimi rayonu 211 sayılı tam orta məktəbdə fizika laborantı kimi çalışıram. İlk öncələr Həcər xanımla olan münasibətim çox yaxşı idi. Ancaq son 7 ayda onun mənə qarşı agresiv davranışlarını gördüm və agresiv və israrla məni işdən çıxmaqla hədələyir, işdən çıxmağımı tələb edirdim. Həmin ərəfədə işə qəbul olunmur, Ziyafət Qurbanova ilə əlaqə saxladım. Məsələdən belə bəlli oldu ki, mənim işdən çıxma səbəbim sırf Ziyafət Qurbanova ilə əlaqə idi. Və o söylüyür, mən 7 ay bundan öncə 211 sayılı tam orta məktəbə çağırılmışam, boş blanka qol çəkilib.
Çəkdiriblər mənə və məni Həcər xanım Şəfəq Balıyevanın yanında katibə kimi yerləşdiriblər. Məni inandırıblar ki, sən laborantsan. 3 aydan sonra mən bilmişəm ki, bu ortada adımı görəndə bilmişəm ki, mən xadimə ştatındayam və mən buna etiraz olaraq söyləmişəm ki, mən 4000 manat verdiyim halda 3 aylı diplomla 3 aylı təhsilini nə üçün mən xadimə ştatında olmuşam, mənə verilən vədlər yerinə getirilmədiyi üçün mən sentyabr ayında işdən öz ərzəmlə çıxmışam. Burada bu videoda, bu səs yazısında Ziyafət Qurbanova məktəbin direktoru Həcər xanın adını çəkir. Direktor müavinləri Şəfəq Balıyeva və Rauf Xankişiyevin adını çəkir və vasitəçi olduğunu, yəni pulu verən insanın vasitəçinin adını çəkməsə də, yəni vasitəçi olduğunu söyləyərək bunların məsələdən hali olduğunu söyləyir. Bundan başqa bu məsələ araşdırılsın və mütləq şəkildə öz həllini tapsın. Bundan başqa məktəbimizdə Günel Mehdiyeva və Səbinə Ağayeva adlı iki xanım da ali təhsilli ola-ola məktəbimizdə laborant kimi xadimə ştatında olan laborantlardır. Həmçinin 2021-ci ilin iyulun 18-də məktəbimizin keçmiş savxozu Heydər İmanov məktəb rəhbərliyi Həcər xanım tərəfindən işdən çıxarılır. Və heç bir direktorun səlahiyyəti deyil ki, məktəb direktor müavinini işdən çıxarılsın. Bu məsələ də ciddi şəkildə araşdırılmalıdır. Bu məsələ ilə bağlı mən Bakı Şəhər Təhsil İdarəsi, daha sonra cənab nazirimiz İbn Əmrullayev, Daxili İşlər Naziri DTX-yə, sonra Bakı Şəhər Korrupsiya İdarəsi və prokurorluğa müraciət etsəm də hələ ki müsbət rəy ala bilməmişəm. Siz o şikayətlə əlaqədar yer dəyişmə elədilər. Siyasi mahtəbi valla nə bilim çox söhbət idi, filan idi, kimisə alıb laborant düzəltmək idi məqsəd. Orada laborant adından gətirib xadimə düzəltmişdi, daha yazmış, əmirləşmişdi. Bax, belə şeylər. O da üzr böyüdü, məsələ çox böyüdü. Bir həftə 10 gün işə çıxmaz, sonra yerini dəyişdi. Gəncə şəhəri Üzeyir Hacıbəyev küçəsi köhnə maşın bazarı adlanan ərazidə kanalizasiya suyu yola axır. Nəticədə çirkəb su yollarda iri gölməçilər əmələ gətirir. Nə maşınla, nə də piyada hərəkət etmək mümkün olur. Azərsu AZC-nin mətbuat katibi Anar Cəbrayılı bildirdi ki, ərazi nəzarətə götürülüb, qısa vaxt ərzində işlərə başlanılacaq. Gəncə şəhər Üzeyir Hacıbəyov küçəsi, indiki Elman arası 5-ci mikroyon ərazisidir. Köhnə maşın bazarı. 9A maşının işlədiyi yoldur. Yəni magistral yoldur. Yolun vəziyyətinə baxın. Və buradakı olan su da kanalizasiya suyudur. Daim belədir. 2 ildən artıq bu vəziyyətdədir. Yəni bu mənzərə heç bir yerdə yoxdur. Maşınla da getmək olmur. Kesilməz vəziyyətdədir. İnsanlar da yeriyə bilmir, həm uşaqlar üçün, həm hər kəs üçün. Üfünət deyil. Yəni birbaşa hər kəsin evinin qarşısına, baxın, o qədər binalar var. Kanalizasiya suyu var. Bu həftəlik bu qədər. Şikayətlərinizi video çəkib bizim WhatsApp nömrəmizə göndərə bilərsiniz. Hələlik.